Şə vətənimizin dilvar görüşəsi olan Qarabağın dağlıq səsən sıx meşələri, belə kimi saf bulaqların xətəsində yerləşir. Şəhərin tarixi çox qədimdir. Alinlər şəhərdə və onun ətrafındakı yerlərdə tarixin ən qədim dövrlərinə aid çoxmüqəddəs maddi tapıntı aşkar etmişlər. Qarabağ xanlığı necə yaranmışdı? Şəhər ətrafındakı qədim yaşayış yerləri Çıdır düzü yaxınlığındakı Uşam mağarası insanların bura çox qədim zamanlarda yaşadığını sübut edir. 18-ci əsrin ortalarında Qarabağ müstəqil bir dövlətimiz yaranmışdır. Bu dövlət Qarabağ xanlığı adlanırdı. Də. Qarabağ xanının əsasını Pənahad xan qoymuşdu. O Qarabağın qədim Cəvanşir tayfasının qəhrəman oğullarından biri idi.